9 may 2. Dünya Müharibəsində faşizm üzərində böyük qələbənin ümummilli bayramı və xeyrxahlığın təntənəsi günüdür. Bugün sülh, əminamanlıq, birlik və qəhrəmanlıq rəmzidir. Bu əziz gündə atalarımızın və babalarımızın qəhrəmanlıqlarını qürurla xatırlayır, döyüşdə şəhid olanların xatirəsini ehtiramla anır, qazilərin önündə baş əyir, minnətdarlığımızı bildiririk. Onların adları Böyük Vətən Müharibəsi tarixinə qızıl hərflərlə yazılmışdır. Günümüzdə Qırğızıstanda sayları çox az qalan savaş qazilərindən biri də 100 yaşa çatan Azərbaycan türkü Əsəd Həsənovdur. Qırğızıstan Azərbaycanlılarının Azəri İctimai Birliyinin sədri əməkdar hüquqşünas Əzizağa Əliyev və İdarə heyətinin üzvləri Sultan Qasımov və Mirkazım Bəşirov 100 yaşlı qazini ziyarət etdilər. Diaspora başçısı Əsəd Həsənovu 9 may qələbə günü münasibəti ilə Qırğızıstandakı Azərbaycanlılar adından təbrik edərək ona can sağlığı və firavan həyat arzuladı. Ağsaqqal kimi toplumumuzun həmişə onunla fəxr etdiyini bildirərək, yaxın vaxtlarda Qırğızıstan hökuməti səviyyəsində 100 illik yubileyinin keçiriləcəyini dedi. Əsəd Həsənov xoş sözlər üçün təşəkkür edərək dünya savaşında qələbənin qazanılmasında həlak olanlara rəhmət dilədi və sağ qalan qaziləri isə təbrik etdi. Народу Советского Союза практически полмира был освобожден благодаря победе Советского Союза. Biz nəinki Sovetlər Birliyinin qələbəsini təmin etdik. Eyni zamanda dünyanın yarısını faşizmdən qurtardıq. Bu qələbə mənim üçün çox qiymətlidir. Canımız, qanımız bahasına əldə etmişik onu. 27 milyon Sovet əskəri həlak oldu. 360 mindən çox Qırğızstanlı olaraq döyüş meydanlarında vuruşduq. 100 mindən çox vətənini və xalqını müdafiə edərək həm vətənlərimiz şəhid oldu. Vətənpərvərlik ruhu, birliyimiz, xalqlar arasında dostluq qələbəmizi təmin etdi. Müharibədən sonrakı illərdə də Qırğızıstanın iqtisadiyyatının, sosial həyatının, cəmiyyətin inkişafı üçün əlimizdən gələni əsirgəmədik. Vicdanla, can başla ölkəmizə xidmət elədik. Tarixdə bir iz buraxmış oldum deyə bilərəm. Baxmayaraq ki, keçən əsrin 30-cu illərində Stalin rejiminin qurbanı olaraq Azərbaycandan buraya sürgün edildik. Qırğızıstanın da bir parçası kimi əlimizdən gələni əsirgəmədik. Bizdən sonrakı nəsillərimiz babalarının qoyduğu mirasla fəxr etsinlər, öyünsünlər deyə vətənə sədaqətlə xidmət etdik. Əsəd Həsənov Azərbaycan İcması heyətinə də dəstəkləri və ona baş çəkmələri üçün təşəkkür etdi. С праздником вас всех, дорогие друзья!